daxil olduq qəbristanlığa, baxdım, şübhələndim ki, bu qəbirlərin çoxusu üzü qibliyə deyil. Bəziləri düzgündür, bəziləri düzgün deyil. Bəziləri düzgün dəfn olunub, bəziləri səhv dəfn olunub. İndi çatdıq ki, biz cənazəni qoyaq qəbirə, gördüm ki, o qəbir ki, səhv dəfn olunub, çoxusu səhv dəfn olunub, bu da eləncək qazılıb. Eyninə səhv qazılıb. Dedim, cənazə sahiblərinə dedim ki, bəs bir dənə baxaq, bu deyəsən səhv qazılıb. Dedi, özü də hacı idi. Dedi ki, bir dənə məndə telefonda proqram var, qiblə proqramı. Açaq, yoxlayaq. Açdıq, yoxladıq, gördük, səhvdir qəbir. Qəbir səhvdir. Dedim ki, yox, bir də mənim telefonumla da baxaq. Gördük, səhvdir. Günəşlə də baxdıq, gördük, səhvdir. Səhvdir. Dedilər, yox, elə belə dəfn eləyək. Obrusular da belədir da, bir şey olmaz. Mən dedim ki, müsəlmanı bu cür dəfn eləmək olmaz. Müsəlman bu cür dəfn olunmamalıdır. Dedi, yox, heç nə olmaz. Bulursular ki, bu qədər adam səhv eləməzdir. Dedim ki, bu qəbirsanlıqda bütün qəbirlər bu cürlə dəfn olunubsa yenə səhvdir. Fərq eləmir, çoxluq fərq eləmir. Quran-ı kəndə ayə var ki, çoxluq sizi çaşdırmasın. İnsanların çoxsu şükür eləməz, insanların çoxsu düşünməz, insanların çoxsu dərk eləməz. Quran-ı kəndə buyurur bunu. Dedi, yox, biz belə. Dedim ki, siz ki, belə dəfn edirsiniz, mən çəkirləm kənara. Mən qəbirə cənazəni qoymayacağım, həmin şəxslərə deyirəm. Və qiyamətin günündə də məndən soruşsalar, mən deyəcəm ki, mən bunlara dedim, bax sizə deyirəm. Deyəcəm ki, mən bunlara dedim. Dedim ki, bu səhvdir. İndi özünüz bilərsiniz. Qəbirə qoyursunuz, qoyun, özünüz bilərsiniz. Elə də qoydular qəbirə. Elə də qoydular. İndi maraqlı bir yerin danışmaq istəyirəm. Qoydular qəbirə. Allahın işidir də, Allah bəzən bu şeylərdə insana göstərir. Qəbirə ki qoydular, qəbrin üstünü bağladılar, nə bilim, hər şey bitdi, axırda gül gətirirlər ki, qəbrin üstünə qoymağa. Gül gətirəndə Allahın meşidə gülün birin başı qopdu düşdü yerə. Burada indi təşviş düşdü. Nə oldu? Biz qəbrin üstünə cüt qoymalıydıq, indi gül tək oldu. Gəlin gülləri sayaq. Başladılar gülləri saymağa ki, mən deyirəm, baxıram bunların əhvalına, deyirəm ki, lazım olan şeylər qalıb. Qəbri düzgün, müsəlman kimi üzü qibləyə qoymaq qalıb, bunlar gül sayırlar burada. O gül ki, bizim dinimizdə heç bir adiyyatı yoxdur. Dinimizdə bu barədə heç bir əmri yoxdur. İnsan bəzən bu cür hala gəlir. Lazım olan şeylər qalıb, lazım olmayan şeyləri edirlər.